Əziz dostlar, dəyərli izləyicilər, hamınızı Qax rayonundan salamlayıram. Bugün yanvar ayının 3-üdür. Qaxın dağ kəndlərindən birindəyik. Hava gözəldir, günəşlidir. Günorta hətta isti də olur. İlk baxışdan adama xoş təəssürat yaratsa da, əslində bu hava heç də normal sayılmır. Çünki dünyada baş verən iqlim pozğunluğu Azərbaycana da təsir eləyir. Qışın oğlan çağıdır. Nə qar var, nə yağış var, nə soyuq var. Təbii ki, bu da ölkəmizin florasına, faunasına ciddi təsir göstərir. Bu dağlıq ərazidir. Əslində, bugün burada şaxta olmalıdır, qar olmalıdır. Yer örtüyü qarla örtülməlidir. Amma gördüyünüz kimi, yazdakı, yaydakı kimi hava var. Hətta pəncəkdə gəzmək mümkündür. Bu, dünyada baş verən iqlim pozğunluğu ilə, iqlim dəyişikliyi ilə əlaqədərdir ki, bugün bütün dünyanı təhdid eləməkdədir. Bugün baş verən zəlzələlər, kataklizmələr, tsunamilər, daşqınlar elə bu iqlim dəyişikliyi ilə bağlı dünyanın, planetimizin iqlimində baş verən ciddi pozğunluqlarla əlaqədərdir ki, bizim ölkəmizə də, bizim elimizə, obamıza da təsirsiz ötüşməyib. Və qışı belə keçən torpaqda, yazda, yayda necə məhsul əldə eləmək olacaq, o da ayrı bir problemdir. Bu baxımdan iqlimin dəyişilməsi, iqlimin pozulması bizim gündəlik həyatımıza, sağlamlığımıza təsir eləməklə yanaşı, kənd təsarrufatına da, iqtisadiyyatımıza da böyük ziyan vurur. Təsadüfü deyil ki, bugün yediyimiz qidalarda, meyvə və tərəvəzlərdə ciddi bir vitamin əksikliyi müşahidə olunur. Bu da bizim özümüzün, balalarımızın, gələcək nəslin sağlam böyüməsinə ciddi təsir göstərir. Bu baxımdan 2024-cü il bütün dünyada iqlim dəyişikliyi ilə əlaqədar, iqlim pozğunluğu ilə əlaqədar bir mübarizə ili, həmrəyli ili elan olunub. Çox sevindirici haldır ki, Azərbaycan da bu məsələdə dünya ilə birlikdə bir həmrəyli nümayiş elətdirir və ölkə başçısı cənab İlham Əliyevin sərəncamı ilə məlum olduğu kimi 2024-cü il Yaşıl Dünya naminə həmrəylik ili elan olunub və Azərbaycanın Qarabağ, Şərqi Zəngəzur və Naxçıvan Muxtar Respublikaları Yaşıl Zona elan olunub. Əslində, ölkəmizin bütün şəhər və rayonlarında, kənd və qəsəbələrində bu Yaşıl Dünya həmrəylik ili ilə bağlı müxtəlif tədbirlər keçiriləcək. Təbiətimizə, ekologiyamıza dəstək xarakterli ağac əkmə aksiyaları və digər təbiəti mühafizə xarakterli silsilə tədbirlər keçiriləcək ki, bu təkcə Azərbaycanın, təkcə bölgənin deyil, bütün dünyanın ekologiyasına böyük bir töhfə olacaq. Bu ekoloji baxımdan önəmli olan bu layihə, bu aksiya, bu tədbirlər eyni zamanda Azərbaycanın siyasi maraqlarına da uyğundur. Çünki bilirsiniz ki, 30 illik erməni işğalı dönəmində erməni vandalları Azərbaycanın Qarabağ bölgəsində, Şərqi Zəngəzur bölgəsində nə qədər meşələrimizi, ağaclarımızı qırıblar, yandırıblar, viran ediblər, təbii sərvətlərimizi talan eləyiblər və bu 30 illik işğal dönəmi azmış kimi 2020-ci il 44 günlük müharibədə məğlub olan ermənilər o bölgələri tərk edərkən meşələrimizi yandırdılar, ağaclarımızı qırdılar. Azərbaycana çox böyük ölçüdə ekosid və urbisid cinayətləri törətdilər ki, bunu bütün dünyaya göstərmək və erməni vandalizmini ifşa eləmək Ermənistanı beynəlxalq məhkəmələrdə mühakimə edərək Azərbaycana dəymiş bu ekoloji ziyanın, iqtisadi ziyanın təzminat şəklində ödənilməsi baxımından 2024-cü il Yaşıl Dünya Həmrəylik ili elan olması böyük əhəmiyyət kəsb eləyir və digər tərəfdən dünya ictimaiyyəti də, ölkələr də, dövlət və hökumət başçıları da Azərbaycanın dünya ekologiyasına
verdiği töhfələri yüksək qiymətləndirirlər. Bu baxımdan BMT-nin İqlim Samitinin 29-cu konferansı, yəni COP29 bu il Bakıda keçiriləcək. Bu isə Azərbaycanın həm ekoloji, həm də siyasi və diplomatik arenada yüksəlişi deməkdir. Bütün dünyanın diqqəti Bakıda olacaq, Azərbaycanda olacaq ki, bu Azərbaycana həm də erməni vandalizmini bir daha dünyaya çatdırmaq, ermənilərin Azərbaycan torpaqlarının işğal etməsini, Azərbaycanın təbiətinə, flora və faunasına vurduğu ziyanı, o urbisid və ekosid cinayətlərini bir daha dünyanın diqqətinə təqdim eləmək baxımından çox böyük əhəmiyyət kəsb eləyir. 2024-cü il hamımızın üzərinə müəyyən vəzifələr, müəyyən məsuliyyətlər qoyur. Yaşadığımız şəhərdə, rayonda, kənddə, qəsəbədə bir ağac əkmək, ağaclara qulluq eləmək, təbiəti mühafizə eləmək, heyvanlara, canlı təbiətə diqqət ayırmaq bizim 2024-cü ildə Azərbaycan dövlətinin elan etdiyi Yaşıl Dünya naminə həmrəylik ilində bir vətəndaş olaraq üzərimizə düşən bir vəzifədir. Bugün mən də Qax rayonundayam. Dediyim kimi, gözəl, səfalı bir yerdir. Burada böyüyü boya başa çatmışam. Burada mənim uşaqlıq illərim keçib. Amma planlaşdırıram ki, mart-aprel aylarında yenə gəlim Qaxa. Burada bir vətəndaş olaraq üzərimə düşən o ekoloji vəzifəni, ya ağac əkmək və ya hər hansı bir digər formada üzərimə düşən vəzifəni yerinə yetirim və dövlətimizin 2024-cü ildə elan elədiyi Yaşıl Dünya naminə həmrəylik ilində mən də bir vətəndaş olaraq üzərimə düşən vəzifəni borcu yerinə yetirim. Bir daha yeni ilinizi təbrik eləyirəm. 2024-cü il hər birimiz üçün uğur gətirsin, bol-bol ruzi bərəkət, can sağlığı və dövlətimiz üçün, xalqımız üçün, ölkəmiz üçün yeni-yeni qələbələr. İnşallah Zəngəzurda, Qərbi Zəngəzurda Azərbaycanımızın sədası eşitsin. Allah Azərbaycanımızı qorusun, Allah sizləri qorusun.